Bakı Slavyan Universitetinin rektoru Nurlana Əliyeva, Ali Təhsil Müəssisəsinin Qiyabi və Əlavə Təhsil Şöbəsinin müdürü Dürdanə Əliyevanın tələbələrin təhsil haqqını mənimsəməsinə münasibət bildirib. Bununla bağlı reporta açıqlama verən rektor bildirib ki, Dürdanə Əliyeva 2020-ci ilin noyabr ayının 20-sində öz ərizəsinə əsasən tutduğu vəzifədən azad edilib. Payız semestrinin imtahan sessiyasının başlaması ilə əlaqədar onun vəzifəsini müvəqqəti icra edən şəxs tələbələrə sessiya müddəti, dərs cədvəli, təhsil haqqının ödənilməsi və s. barədə məlumat verərkən məlum olub ki, təhsil haqqını şöbə müdürü özü tərəfindən keçirəcəyi adı ilə qeyri-qanuni olaraq tələbələrdən şəxsən yığıb, lakin büdcəyə ödəməyib. Yaradılmış komissiya tərəfindən araşdırma zamanı bu vəsaitin təxminən 140 min AZN miqdarında olduğu müəyyənləşdirilib. Komissiya üzvləri ona sözü gedən vəsaitin ən qısa müddətdə universitetin büdcəsinə qaytarılmasının zəruriliyini bildiriblər. Lakin Dürdanə Əliyevanın mənimsədiyi vəsaitin göstərilən müddət ərzində qaytaracağına söz verməsinə baxmayaraq, əməl etməyib, növbəti dəfə dəvət olunarkən universitetə gəlməkdən imtina edib, komissiya üzvlərini şantaj edib, daha sonra zənglərə cavab verməyib, yaşadığı mənzildən çıxaraq naməlum ünvana köçüb. Son günlərdə məlum olub ki, Dürdanə Əliyeva müxtəlif işlər düzəltmək məqsədi ilə universitetə aid olmayan digər şəxsləri də aldadaraq küllü miqdarda vəsait mənimsəyib. Bu məsələ ilə bağlı məlumat Azərbaycan Respublikası Təhsil Nazirliyinə çatdırılıb, inzibati orqanlara bildirilib. Onun yarımştat müəllim kimi fəaliyyət göstərməsi məsələsi Universitetin Həmkarlar İttifaqı Komitəsi tərəfindən müzakirə olunaraq, müəllim adına yaraşmayan mənəvi cəhətdən qüsurlu hərəkətlərinə görə müəllimlik fəaliyyətinə də xitam verilib deyə rektor bildirib.